Salam əziz tələbələr, bugün sizin EFSİ Akademiyanın çəkdiyi növbəti sınav imtihanı, üstün testlərinə baxacaq. İlk öncə dinləməmizi dinləyək. Прослушайте текст и выполните задание с 1 по 6. Вариант 6. Театр является одним из самых древних видов искусства. В наши дни этот вид искусства также очень популярен. На досуге многие люди ходят в театры, чтобы отдохнуть, получить удовольствие от представлений, посмеяться. Здесь они могут посмотреть игру любимых актеров и актрис. Кто-то любит драму, кто-то увлекается музыкальной комедией. Некоторым людям нравится балет и опера. Театр отличается от других видов искусства. В нем соединяются различные виды искусства. В постановке театральных представлений принимают участие актеры, режиссеры, костюмеры, хореографы. Раньше в театрах ставили только комедии и трагедии. Сегодня есть разные театры – драматические, кукольные, оперные, эстрады, пантомимы – юного зрителя. Появилось много новых жанров театрального искусства. В нашей стране есть театры, которые находятся как в столице, так и в регионах. Чтобы выбрать спектакль, на который человек хочет пойти, нужно изучить афиши. Можно также зайти на сайт театра и найти там нужную информацию о репертуаре каждого театра. Билеты в наши дни можно купить в кассах или приобрести заранее онлайн. Deməli, dinləməmizi dinlədik. Gəlin, suallarınız cavab təbə. Ümumiyyətlə, mövzu teatr haqqında gedir. İnsanlar boş zamanlarda teatrda necə vaxtını keçirirlər? Teatrda iştirak etmək üçün öncədən istədiyimiz tamaşada iştirak etmək üçün öncədən nə etmək lazımdır, hansı afişalı öyrənməliyik və s. Gəlin, indi sizin ilk sualımıza baxaq. Что вам нужно сделать, чтобы выбрать интересный для вас спектакль? Сізі чем мараглы олан тамашаны сечмей үчін не етмей лазымдар? Тәбей ки, бұрда вариантымыз олачап А варианты, чүнки, Е варианты, чүнки нужно изучать афиши. Динамәді дейді екімі афишалары өремей лазымдар. Укажите неверное утверждение. Яныш фикір гестамелейік бұл вариант. Бұрда есі яныш фикіріміз. В наши дни можно найти и пойти в драматические, кукольные и оперные театры. Bizim günlerimizde драматик, кукла ve opera teatrlarına gitmiyorlar. Bu kişi yanlış değil. Bu variantına göre götürmürük. Bu variantında teatr остается популярным видом искусства сегодня. Teatr bugün de meşhur ince sanat növü kimi kalır. Doğrudur. C variantına bakırız. Самым древним видом искусства является театр. Yanlış variant C'dir. Ne için? Çünkü deyilir ki burada ən qədim incə sənət növü teatr sayılır. Amma bu yanlış fikirdir. Çünki mətnimizdə deyilir ki, teatr yavlayıca adnim iz drevnih vidr iskustva, yəni qədim incə sənət növündən biri sayılır. Amma ən qədimi deyil. Ona görə C variantı yanlış variantını götürürük. Üçüncü sualımız o, qarşı tiyasınanlığı masiv tekstə. Mətnin əsas fikrini göstərməliyik. На столице и в регионах нашей страны есть различные театры. Bizim paytaxtda və ölkəmizin regionunda bir çox teatrlar var. Bu düzgün variantda, amma əsas fikir bu deyil. Сегодня многие с удовольствием проводят досуг театра. Düzgün variant B variantıdır. Nə üçün? Çünki mətndə ümumiyyətlə deyilir ki, insanlar, bir çox insanlar məmnundular ki, boş zamanlarını teatrlarda keçirsinlər. Daha sonra artıq açıqlama verilir. Hansı teatrlar var, insanlar hansı teatrlara gedə bilər, teatrda bilet almaq üçün nə edilmək lazımdır, teatrda insanlar nə ilə rastlaşa bilər, kimləri görə bilər və s. Əsas fikrimiz C variantı idi. Dördüncü, digər variantlarımıza da baxaq. Наши дни есть немало новых театральных жанров. Bizim günlərdə yeni teatr janrları az deyil. D variantı. На сайтах театр возмещает информация о представлениях. Deməli, teatrın saytlarında tamaşa haqqında məlumat yerləşdirilir. Doğrudur. Одним из людей нравится опера и балет, другим комедия и драма. Bəzi insanlar opera və balet sevirlər, digərləri isə komediya və drama, təbii ki, doğrudur. Dəyişim,
Дальше сауалымыз. Кто принимает участие в постановке театральных представлений? Demek, teatrlarda səhnələşdirmək üçün bir əsəri kimlər iştirak edir? Mətnimizdə deyildiyi kimi orada iştirak edənlər, demək, iştirak edənlər aktyorlar, kostümyerlər, xoreograflar və təbii ki, rejissor. Deməli, injener mühəndis iştirak etmir, dramaturqlar orada iştirak etmir və janglyorlar iştirak etmir. Düzgün variantımız 1, 3, 4, 6 B variantımız olacaq. Daha sonra 5-ci sualımız. Teatra можно посмотреть игру любимых актёров. Teatrda deməli cümləni tamamlamalıyam. Burada в театрах можно посмотреть игру любимых актёров и, конечно же, актрис. Aktyor və aktrislara söhbət gedir. Onları biz görə bilərik teatrda. Düzgün variant 5-ci sualda B variantıdır. Sonra isə bizdə bir mətnimiz gəlir. Hansı ki teatr haqqındadır. Gəlin öncə teatr haqqında mətni tərcümə edək. Театр – место, где вы можете увидеть спектакль. Театр или бильярдаки, орда там уже гараблярсенес. Это также один из двух частей сцены зала. Бурда хэмдэ зал, кистэна и байт олан бир хиссэдэр, сцена, сэхнэ вэ зал. Они разделяются занавесом и оркестром. Онлар оркестр вэ пэрдэ илэ айрылыр. Актёры и актрисы выступают на сцене. Актёр вэ актрисалар сэхнэдэ чхыш эдэр. А публика заполняет места в зале, в партере, в этаже, в ложах, на балконах и на галерее. Актерлар, демели, сэнэдэ чхыш эдэр, публика, тамашачылар исэ, партере, в этаже, балкону, галереяны долдырылар. Если мы хотим пойти в театр, нам нужно пойти в кассу за билетами. Биз эгэр театрэ гетмэ истэгэриксэ, биз мультэк кассады билет алынча гетмэлий. Места могут быть зарезервированы заранее. Ерлэр өнчэдэн. Yerlər öncədə tutula bilər, rezerv oluna bilirlər. Последним представлением, которое я видела, был Шелкунчик Чайковского. Sonuncu tamaşa hansını ki mən izləmişəm, Чайковский Шелкунчик tamaşası idi. Его исполняли в театре оперы и балета. Onu opera ve balet teatrında ifa edirdilər. Как здорово это было, bu necə реалы idi. Главные партии исполнялись Давидом, Вадимом и Инной Дорофеевной. İlk partiyalar Vadim və İnna Dorofeyev tərəfindən ifa olunurdu. Каждый знает, что они очень талантливые танцовщики. Herkes bilir ki, onlar çox məşhur rəqqaslardır. Но я также была поражена очень юной балериной, исполняющей партию девочки Маша. Lakin mən daha çox gənc balerina qızın çıxışına hayran qaldım. Hansı ki bu rolda Маша'nın adında balaca qızın tamaşanın rolu oynayırdı. Я думаю, она заслуживает уважения публики, потому что она сыграла прекрасно и выглядела великолепно для своего возраста. Мен düşünürəm ki, həmin qız deməli, tamaşaçıların hörmətinə layiqdir. Я замечательно провела этот вечер. Мен бу ахшамы гечени мөхтешем кечирди. Но нам нужно признать, что театр сейчас не столь популярен, как им был прежде. Лакин биз гайбланмалыйыз ки театр бүгүн о кадар да мәшһүр дейл нейки әвәлләр. Есть много людей, которые предпочитают удобно усесться возле телевизора и получать удовольствие, не выходя из дома. Bir çox insanlar var ki, hansılar ki, evdən çıxmadan televizorun önündə istirahat etməyi daha çox üstünlük verirlər. Mətnimiz bu haqqında idi. İndi gəlin sizinlə suallarımıza baxaq. 6-cı sualımız. Укажите неверное утверждение. Yanlış variantı göstərməliyik. Burada yanlış variantımız olacaq. B variantı birbaşa götürürük. Çünki yazılıb ki, нам нужно признать, что театр сейчас же столь популярен, каким был прежде. Amma mətində nə deyir? Не столько популярен. Yəni, çox məşhur deyil indi, amma B variantında deyilir ki, indi də çox məşhurdur. Ona görə yanlış variantımız 6-cı sualda B olacaq. 7-ci sualımıza baxaq. Каким словом можно заменить слово замечательно в тексте? Замечательно мөхтәшәм деməkdir. Deməli, bu sözün, mətindəki bu mühtəşəm sözün hansı sözünə əvəz edə bilərik? Təbii ki, прекрасно. C variantı olacaq. 7-ci sualda çox gözəl deməkdir orada. İdealna ideal, naturalna təbii, mraçna qəmli, uporna inadlı. Postanoviti logiçiskoy posledovatelnost. Məntiqi ardıcılığı qurmalıyıq burada. Deməli, necə olacaq?
Есть много людей. Birçok insanlar var. Kimlerimiz işten başlıyor. Ha, которые предпочитают удобно. Hansılar ki üstünlük verirler, rahat. Usiedza возле телевизора получают удовольствие. Телевизорun karşısında oturmak ve haz almak. Не выходя из дома, evden çıkmadan. Demek düzgün variantımız 3-1-4-2. 3-1-4-2 diye variantımız olacak. Кишин, ребята, до кузунджу салмаза. Укажите верное утверждение. Добрый вариант гостали. Бурда дбэй варианта добруду. Буджимляни без бяху хуй птяджим этти. Я была поражена очень юной балериной, исполнявшей партию девочки Маши. Мэн генч Маша адында кызын балеринаны, генч балеринаны чыкышына хейран калдым. Дегер 10-cu суалымыза бахав. На какой вопрос отвечать в отделенное слово в тексте? Мәтинде бір дене сөзіміз бар ки шарленіп. Bu sözümüz olacak Maşi. Девочки, какой девочки? Ну, я также была поражена очень юной балериной, исполнявшей партию девочки Маши. Kimin çıkışına heyran kaldım? Maşi çıkışına, Maşa'nın yani. Kavu olacak burada sözümüz, sualımız kavu. Olacak B variantı 10. sualdı. Keçeyim növbətinci mətnimize. Tekst Oxford hakkındadır. Deməli, это университетский город очень красивый. Bu universitet şəhəri çox gözəldir. Самый старый университет здесь, Оксфордский. Burada ən qədim universitet Oxford университетidir. Первый из его колледжа был открыт в 1249 году. Oranın ilk kollejlərinin biri 1249-cu ildə açılmışdır. Сейчас в университете 35 колледжей и около 13 тысяч студентов, многие из которых иностранцы. Bugün universitetdə 35 kollec və 13 minə yaxın tələbə var. Onların bir çoxu da xaricilərdir. До 1878 года, когда был открыт первый женский колледж леди Маргарет Холл, в университете не было женщин. Deməli, 1878-ci ilə qədər nə vaxt ki, ilk qadın kolleci Маргарет Холл adında ilk qadın kolleci açılıb, bu universitetdə birinə də olsun qadın yox idi. Сейчас большинство колледжей открыто как для мужчин, так и для женщин. Bugün bir çox kollecler necə ki kişilər üçün, o cür də qadınlar üçün də açıldı. В Оксфордском университете нелегко получить степень. Deməli, Оксфорд университетində dərəcə almaq asan deyil, но в небольшое количество маленьких частных колледжей, которые предлагают менее сложные курсы и куда легче поступать. Lakin, вне большое количество, burada bir balaca səhvimiz var cümlə quruşunda, cümlədə deyilir ki, lakin bir çox balaca şəxsi kollecilər var ki, hansıları ki, daha biraz az çətin olan kurslar təqdim edir, hara ki, qəbul olmaq çox asandır. Большинство студентов в этих частных школах посещают курсы бизнеса, секретария и английского языка. Bir çox tələbələr bu şəxsi, yəni özəl, çəxsin özəl deməkdir, məktəblərdə kurslara baş çəkirlər. Biznes kursuna, maliyyə kursuna, kərgüzarlıq kursuna və ingilisli kursuna. Конечно, Оксфорд знаменит своими красивыми зданиями, так же, как и первоклассным образованием. Təbii ki, Оксфорд həm də öz gözəl binaları ilə də məşhurdur, necə ki, ilk öz bir nömrəli təhsili ilə. Самые умные люди страны живут и работают здесь. Deməli, şəhərin ən ağıllı insanları burada yaşayır və işləyirlər. Oxford dayot im всё. Oxford onlara hər şey verir. Spokojnuyu abstanovku, sakit şərait, drujolyubnyh kolleg, dost sevər həmkarları, 400 letni biblioteka və 400 illik bir kitabxananı, который около 5 миллионов книг, hansında ki 5 миллионə yaxın kitab var. В Оксфорде расположены красивейшие здания Британии. Hem de Oxford'da Britaniyanın ən gözəl binaları yerləşir. Некоторым колледжам, часовням и библиотекам 300, 400 и даже 500 лет. Yani полная книга и бесценных полотен. Bəzi kollecilərdə, şəxsi olan kitabxanalarda 300, 400, hətta 500 il var. Hansı ki kitablarla zəngin abidələrlə doludur. Здесь много красивых садов. Burada bir çox gözəl bağlar var. Где студенты читают и отдыхают летние месяцы. Harda ki tələbələr oxuyurlar və dincəlirlər yay aylarında. Mətnimizi oxuyub bitirdik. Yeni sualımıza davam edək. 11-ci sualımız. Укажите неверное утверждение. Yanlış variantı göstərməliyik. Deməli, variantlarımızı bir-bir oxuyaq. Первый из его колледжей был открыт в 1249 году. Bu düzgün variantdır. Bizə yanlış lazımdır.
İlk onun kolejleri 1249. yılda açılıp değilir. Burada bu doğrudur. Oxford'a nelegko получить степень. Demek ki Oxford'da derece almak çok asan değil, bu doğrudur. Самые умные люди страны живут и работают здесь. En ağlı insanlar burada yaşıyor ve çalışır, bu doğrudur. В Oxford'da расположены красивейшие здания Британии. Oxford'da Britanya'nın güzel şehirleri, binaları yerleşir, bu doğrudur. И варианты. Здесь мало красивых садов, где студенты читают и отдыхают летние месяцы. Bu yanlıştır, ne için? Çünkü metinde deyilmiştir ki, здесь много, ama burada ne yazılıb? Мало. Deməli, bu variantımız yanlıştır. Bir sözü değişməklə cümləni yanlış edə bilirlər. 12-ci sual. Каким словом можно заменить выделенное слово в тексте? Gəlin, indi burada işarələnmiş sözü baxaq. Hansı sözdür? Aha, burada imtihanda işarələnmiş söz olacaq собственные, частные. Вот, burada, məsəl üçün, большинство частных, вот, частных колледжей. Частных, şəxsi deməkdir, bəyək özəl demişdim. O sözün əvəz edə biləcəyimiz söz собственныхdır. Собственный, yəni özəl. Собственный. Davam edirik. Так. Продолжите предложение. Cümləni tamamlayın. Большинство студентов в этих частных школах, C варианты, посещают курсы бизнеса, секретарей и английского языка. C варианты, бездарь, тюзгин варианты, иди бурда. Дальше. Он дырдынджи суалмаз. Восстановите логическую последовательность. Мантигарджи лугурмалы, яни, чумляни. Так. До 1878 года. Демали. Биринджи гэлдир, үчинджи. Чумлямиз. Oy, dördüncü cümlemiz. Tak, birinci gelir burada, dördüncü cümlemiz. До 1878 года, когда был открыт первый женский колледж, Lady Margaret Hall, daha sonra ikinci gelmelidir. Не было женщин. Сейчас большинство колледжей открыто, да, sonra üçüncü cümle gəlir. İndi isə bir çox kollecler açıldı. Как для мужчин, так и для женщин. Kişilerin için açıldı olduğu gibi, kadınlar için de açıldı. Deməli, mətimiz bu ardıcılıqda olmalıydı. 4, 2, 3, 1 A variantımız olacaq. Да, дальше. 15-ci. На какой вопрос отвечает выделенное слово? Так, burada işarələnmiş sözümüz. Чей, чего, каких, что, чьих, каких. İşarələnmiş sözümüz elə burada собственных olmalıydı. Собственных. Burada biz tapdığımız частный sözü каких. Еще sualını vermək olar. Частных. Смотрите, каких колледжах? Частных колледжах. Deməli, cavabımız C variantı olacaq. Gedirik, deməli, indi qapalı test mövzularımıza. Каких числительных пишется мягкий знак. Burada variantımız olmalıydı. Variantlarımız imtihanda var. Orada A variantı idi həqiqətən. Əslində, gəlin indi, amma biz burada aydınlaşdıraq hansılarda idi. 12, demək, qaydamızı yadımıza salaq. Əgər rəqəmlər 5-dən 20-yə qədərdirsə və 30 rəqəmi daxil olmaqla orada mühki znak sonda yazılır. Yox, əgər rəqəmlərimiz 50-dən 80-ə qədər və 500-dən 900-ə qədərdirsə, deməli, mühki znak ortada yazılır. 12-ni götürürük. 30-u götürürük. 13, 14, 30. Düzgün variantımız A variantında olacaq idi. 1, 2, 4, 6, 7. Числительным две сочетаются. İki sayına hansı sözlər, isimlər uyğunlaşır? Xatırlayaq ki, dve desə bizdə yalnız qadın cinsinə uyğunlaşır. Amma dva desə kişi və orta cinsinə. Detal qadın cinsindədir. Время orta cinsdə olduğu üçün artıq bu variantı götürmürük. Yanlışdır. B variantında 0-0 kişi cinsində olduğu üçün götürmürük. C variantında semia orta cinsdə olduğu üçün götürmürük. D variantında şosse orta cinsdə olduğu üçün götürmürük. E variantı düzgün variantı. Kazin, biaz, auditoria. Дальше. Укажите ошибку в выборе выделенного слова. Burada isə paronimlərin səhvini tapmalıyıq. Baxın, птица quşdur. Клеточная, qəfəs. Клетчатая isə дама-дама deməkdir.
Deməli, təbii ki, burada düzgün sözü seçə bilər. Qəfəs, quş, qəfəsdəki quş. B variantına keçirik. Məqsəd. Yeganə, tək qalan məqsəd və yoxsa bir olan məqsəd, ümumi məqsəd. Təbii ki, burada da doğruda yedinəyə cel olmalı idi. Düzgün götürüblər. C variantına baxaq. Dvijeniye, avtomatiçnəyə dvijeniye. Avtomatiçnəyə dvijeniye, yəni avtomatik, idarə olunmadan olan bir hərəkət deməkdir. Ona görə burada düzgün götürüblər. D variantında kopiyit abonent. Yanlış buradadır. Niyə görə? Abonent demişdik ki, hər hansı bir yerə qeydiyyatdan keçən, blankı dolduran şəxsdir. Hansı ki, canlıdır, canlı istifadə olunur. Abonement isə kağızdır, icazə kağızı, blank və yaxud və s. Abonement olmalıydı. Kopiyit abonement. Kopiyit abonent deyil. Düzgün variant belə olmalıydı. Ona görə səhv variantımız D-dir. Talant artistiçisi. Bu da doğrudur. Дальше 19-ı. Укажите слово, отличающееся по своему лексико-грамматическому признаку. Hansı söz digərlərindən fərqlənir? Fərq necə tapırıq? Öncə variantları oxuyub baxırıq ki, burada nələr var. Переезжать – köçmək. Bitməmiş fəildə. Энасифа – несовершенный вид. Обедать – несовершенный вид. Класть – несовершенный вид. Положить – совершенный вид. Обнимать – несовершенный. Bu dördündən də gördük ki, bir tək положить sözü fərqlənir. Çünki oldu совершенный вид, bitmiş fəil. Ona görə bizdə artıq olan D variantı olacaq. 20-ci sualımız. Укажите вариант с речевой ошибкой. Danışıq səhvi olan variantı göstərin. В этом магазине товары были дороже. Bu mağazada mallar daha bahalı idi. Burada səhv ümumiyyətlə yoxdur. 20 B variantına baxaq. Все сельчане были довольны теплой осенью этого года. Bütün сельчанлылar, deməli, bu payızın havasından çox razı idilər. Burada ümumiyyətlə səhv yoxdur. Трое книг лежали на столе. Səhv C variantındadır. Çünki biz demişdik ki, toplum sayılar, toplum sayılar bilirik ki, kitab başlayıb, onu da bitirdi. Трое də toplum saydı. Toplum sayılar bizdə qadın cinsinə istifadə oluna bilməz. Qadın cinsi isə книгidir burada. Книга qadın cinsidədir. Трое книг yox, три книги olmalı idi. Yanlış variant C-də. Обе они были невысокого роста. Так, обе они. Bu variantda da səhvimiz yoxdur. Obi ani, ani obi də yerini dəyişə də bilərik. Biri nimsokova rozda. Tri loşedi doğrudur. 3 dənə at sürətlə gedirdilər. Baxın, at loşedi qadın cinsindədir. Ona görə tri istifadə olunması daha düzgün məqsədə uyğundur. 21-ci sualımız. Укажите лишний фразеологизм в логическом ряду. Artıq açıq tiplərə gəldik. Artıq olan frazeologizmi göstərin deyirlər. Artığını tapmaq üçün ilk öncə frazeologizm mənalarını tapmalıyıq. Birdə deyir ki, na kraju sveta uzaqda. İkidə deyir, vitat və ablakaq, bulublar üzərində uçmaq. Üçdə, uçorta na kuliçkaq uzaqda. Dörddə, zatri devid zemil uzaqda. Beşdə, veşət lapşu na uşu aldatmaq. Deməli, bizdə artıq olan nədir? İki və beş. Bu ikisi başqa mənalardadır, amma bir, 3 və 4 eyni mənadadır. Hamısı da uzaqda mənasını verir bizə. Дополните диалог. Диалогу tamamlamalıyıq. Baxa. Так. В этом году мы там отдыхали. Bu il biz orada dincəlmişik. Deməli, sual verməli ki, sən falan yerdə olmasan mı? Этот город вам понравился? Bu şəhər burada sual işarəmiz olmalıydı. Так. Bu şəhər sizin xoşunuza gəlib. Bunu qoya bilməliyik bura. Ты был в Шеке, сен Шекидә olmusan, deməli düzgün variant 2-də, sen Şəkidə olmusanmı? Bəli, da, в этом году мы там отдыхали, был без orada dincəlmişik. Sonra deyir ki, это место очень прекрасное, я влюбился в него. Deyir, bu yer çox gözəl idi, mən ora aşıq oldum. Deməli, soruşa bilir ki, этот город вам понравился, bu şəhər sizin xoşunuza gəldi mi? Sonra təsdiqləyir ki, bəli xoşuma gəldi, mən ona o şəhərə aşıq oldum. Sonra soruşulur ki, конечно, это уникальный памятник. Təbii ki, bu unikal abidədir. Deməli, burada soruşur ki, o video dvarət Şəkinski xanov, Şəki xanlı sarayını görmüsən mi? Və burada təsdiqləyir. Şəki xanlı sarayını görmüsən mi? Deyir ki, конечно, это уникальный памятник. Təbii ki, bu unikal abidədir. Deməli, burada da olacaq 3. 2 1 və 3. Bu ardıcılıqla variantımız doğru olacaq. Дальше. 23-cü sualımız. Укажите слова с отрицательным значением. Мənfi mənalı sözləri göstərin. Мənfi mənalı sözlər burada bizdə listivi, negativni, logiçni məntiqli götürmək, отчаянный, məyus,
Верно, садигли каварны гетта. Бир, ики, дёрт ве алты регенви. Сөзлермиз мэнфи мэналыдыр. Дальше. Укажите фразеологизм со значением бездельный чатель. Лик önce баха бездельный чатель не демегиде. Тембеллик этмэй. Бурда хансы вариантламызы гетерезерей. Палец, а палец не ударить. Бармақ бармағына бәлі бұрмыр. Перейти рубикон дейл. Плевать патолог тавана түфірмек. Бит пакуршы тақта бош-бошына дөймек. Стерені варабей гүлелемір сәрші дейл. Стать тупик чәтіне дүшмей дейл. Бұрда бізді оладжа. 1, 3 вә 4-ді суалларымыз. Дәлші. Вә сонуңды 25-ді суалымыз. На вопрос как? Отвечает слова. Как неде демекті? Necə, yəni zərfin sualıdır, tərzi hərəkətdir, hansı sözlər qaq suana cavab verir. Qaq naizost əzbərə, naverx kuda, bunu götürülür, yeri göstərir. İskrenna qaq səmini, krasivi qaqoy, bu ümumiyyətlə sifətli götürülmürük. Naxalini qaqoy sifətli götürülmürük, naxaladan. Trivojna necə narahat qaq, trivojna 1, 3, 6 rəqəmli suallarımız qaq suana cavab verir. Bu qədər əziz tələbələr, sınavınız anı bu qədər, uğurlar hər birinizə sağ olun.